Bax görüm. Ötən gün dəfn edilən Azərbaycan ordusunun əskəri Şəhid Xəlilov Muradın son video görüntüləri yayılıb. Bununla bağlı sosial şəbəkələrdə məlumat paylaşılıb. Belə ki, anasız böyüyən şəhidimiz Murad Xəlilovun şəhadətə yüksəlmədən öncə çəkilən son videosu hər kəsi kədərləndirib. Görmürək sözlərini. Hə? Görmürək sözlərini. Axırıncı sözməkdən. Allah hamımıza kömək olsun. Amin. Allah hamımıza kömək olsun. Yaxşı olar inşallah, demişdi dostuna son sözünü. Ruhun şad olsun. Qeyd edək ki, şəhid Murad Xəlilov 2003-cü ildə Şəmkir rayon Çinarlı qəsəbəsində anadan olub. Həmin qəsəbənin şəhidlər xiyabanında torpağa tapşırılıb. Amin Allah. Vəziyyət pisdir. Daha da pisləşir. Yaxşı olar inşallah. İnşallah, boş şeydamsın. Allah üçün razı olsun.